Marıt qoxulu o yollar səni bəs nə vaxt qaytarar, qaytarar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaştan pay ver mənə leytinant. Qəm yemə, qəm yemə, o vaxt dönəcəm mən sənə, mən sənə. Hələ yad əldədir yurdumuz, yuvamız, bitib tükənməyib o qan davamız. Hələ yad əldədir yurdumuz, yuvamız, bitib tükənməyib o qan davamız. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaştan pay ver mənə leytinant. Qisas, son qisas yetməyib, yetməyib. Savaş, son savaş bitməyib, bitməyib. Sən gər yanındakı çaxdığım ocağın odun hənirtisi hələ keçməyib. Sən gər yanındakı çaxdığım ocağın odun hənirtisi hələ keçməyib. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaştan pay ver mənə leytinant. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaşda pay ver mənə leytinant, hay ver mənə leytinant. İfadə səsləndiyi kimi o gün gələcək, o gün gəldi və tarixdə, musiqi tariximizdə öz yeri olan bu mahnı bizə Nəsibə xanım Bədirbəyli təqdim etdi. Nəsibə xanım, çox sağ olun, həm gözəl ifanıza görə, həm müşahidə görə də. Mən bir şey də, əvvəla bayramımız mübarək olsun. Əvvəla qoy, biz sizi təqdim edəyək, Şahin Musaoğlu. Əslə təqdimata da ehtiyac yoxdur, hamısı çox gözəl tanır ama. İgidin adını eşi düzün görmə, bax, İgidimiz bu mahnıların müəllifi, hansı ki bir neçə, bax, belə gözəl mahnılar var ki, bizi səfərbərliyə, bizi vətənpərvərliyə, bizi qələbəyə sövq elədi. Bax, bu mahnıların müəllifi, bax, gözəl bəstəkarımız hal-hazırda buradadır. Mən çox böyük məmnuniyyətlə istəyərim, söyləyim ki, Azərbaycan Yazıçılar Birliyi Hərbi Vətənpərvərlik Komissiyasının sədri, eyni zamanda Hərbi Vətənpərvərlik mövzusunda əsərlərin
bəstəkarı Şahin Musaoğlu. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Xoş gördük. Bayramınız mübarək. Bayramımız mübarək olsun. Mən də sizi və dəyərli seyircilərimizi, bütün xalqımızı bu bayram münasibəti ilə təbrik edirəm. Bir onu demək istəyirəm ki, hər bayramın özünün öz xətri var. Rolu var, əhəmiyyəti var. Bütün bayramlarımız biz üçün əzizdir. Bütün bayramlarımız biz üçün müqəddəsdir. Amma müstəqillik günü bayramı əzizlərin əzizidir, şirinlərin şirinidir. Çünki bu müstəqillik sözünün arxasında o qədər, yəni o bir kəlmə ilə izah eləmək çox çətindir. Yəni bunun arxasında çox böyük anlamlar dayanır. Və bəzən biz buna hürriyyət də deyirik, istiqlal da deyirik, azadlıq da deyirik. Amma bu müstəqillik bu anlamının altında neçə canlar qurban getdi. Yəni davalarımız oldu, mücadilələrimiz oldu. Neçə analar gözü yaşlı qaldı. Sevgililər gözləri yolda qaldı və biz bu müstəqilliyi qazandıq. Çünki müstəqillik verilmir, pay verilmir. Müstəqilliyi almaq lazımdır. Ona görə mən belə hesab edirəm ki, bayramların bayramıdır bu gün və bu münasibətlə elə xalqımızı, sizləri İda, təbrik edirəm. Qaydaq Nəsibə məsələsinə. Nəsibə xanım cənab leytinant mahnısını Şəmistan Əlzamanlı, bizim dostumuz Şəmistan Əlzamanlı ilə birgə ifa elədiyi ilk müğənnimizdir, ilk xanım müğənnimizdir. Düzdür, bəzən efirlərdə başqa... Amma səsə necə gözəl yaraşıq bu mahnı. Mahnı səsə, səs mahnıya, həqiqətə. Biz seçmişik də onu. Uzun axtarışdan sonra Nəsibə xanım kapellada ifa eləyirdi. Biz Nəsibə xanımı seçdik və onu demək istəyirəm ki, bəzən yanlışlıqlar olur. Başqa xanımın adı gedir, ilk ifaçı kimi. Ona da böyük hörmətimiz var, böyük sənətinə, amma Nəsibə xanım, ilk ifaçısı Nəsibə xanım. Nəsibə xanım. Yeri gəlmişkən, Şahin bəy, qeyd eləyək buradan, həm də bir etiraf eləyək ki, bax, bu mahnılar hər zaman hisslərimizə tərcüman oldu. Bu mahnılar qəlbimizdəki vətən sevgisini ölməyə qoymadı. Bəzən o həsrət hissini keçirəndə də biz bu mahnıları dinlədik, göz yaşlarını səhvdik. Səbinə, sözündə çox böyük həqiqət var səni. Amma qələbəni qazananda da yenə bu mahnıları biz bir daha ifa edərək, həqiqətən də sizin zamanında o keçirdiyiniz duyğuları, hissləri, hansı ki, bütün xalqın qəlbindən, ürəyindən keçən hisslər, duyğuları idi. Torpağımızın işğal altında olmağı filan. Yəni, amma qələbədən sonra biz o bütün mahnıda deyilən sözlərin necə reallaşdığını gördük. Bugün tamamilə fərqli ruhdayıq. Tamamilə fərqli ruhdayıq. Mən sizinlə tam razıyam. Mən onu demək istəyirəm ki, həmkarın çox gözəl vurğuladı. Nəsibə xanım, elə sizə də istəyirəm müraciət edəyim. Şahin mənim, sizə də müraciət edəyim. Yəni, Azərbaycanımıza həsr olunmuş çox gözəl mahnılar var. İstər bütün Azərbaycanımız olsun, istər ayrı-ayrı bölgələrimiz olsun, şəhərlərimiz olsun. Bunlar hamısı vətənpərvərlik ruhunda, torpağa məhəbbətdən irəli gəlib, yazılıb. Bəstəkarlar tərəfindən şairlərimiz sözləri yazıb. Amma həmkarımın vurğuladığı məqam odur ki, sizin bu mahnılarınızın bir ayrı gözəlliyi var, ayrı bir ab-havası var. Çox sağ olun. Yəni bu gözəl səmimi sözlərə görə, isti sözlərə görə. Mənə elə gəlir ki, mən... Gəncliyim də belə deyək, indi mənim 60 yaşım var. Müharibə başlayanda mənim 27 yaşım vardı. Mən elə həkim olaraq subay idim, gənc idim və bir də gözümü açdım, gördüm ki, mən artıq orduya yazılmışam və mən ordunun içərisindəyəm. Müdafiə Nazirliyinin tibb idarəsində məkdaş oldum. Ondan sonra Müdafiə Nazirliyinin HET idarəsi var, hərbi elmi tədqiqatlar. Orada əməkdaşlıq elədim və sənədli filmlər kinotelestudiyasında işləməyə başlayanda, onlarla əməkdaşlıq eləməyə başlayanda, o vaxtı Allah rəhmət eləsin Seyid Ağa Mövsümlü, bu Azərbaycan televiziyasının da operatoru olub. Bəli, bəli. O vaxtı o sənədli filmlər kinotelestudiyasının rəisi idi. Mən orada tibbi sahəni aparırdım. Mən tez-tez cəbhə bölgələrində olurdum, əskərlərin yanında olurdum, səngərlərdə olurdum, onlarla bir yerdə. O nəfəs alırdım. O mahnılar da, bax, yəqin buradan irəli gəlir o mahnıların özəlliyi. O gerçək, çünki müharibə gerçəkliyi sevir. Yəni, burada bir şairin bir təxəyyülü, bəstəkarın bir deyək ki, nəsə bir... O da ola bilər, amma əsas gerçək, qaya odur. Bəli, odur. Mən elə bilirəm, ona görə sevilir. Aha, Nəsibə xanım, bu böyük etimaddır. Müəllifin sizin ifanızı bəyənməsi, bu mahnı sizə həval etməsi, sizə işidək.
Yox, ürək sözləri. Yox, söhbət. Nəsvə xanım, sizi işləyən kimi gitaranı dinləndirir. Niyə bu akordlarla başladım? Çünki növbəti mahnı Ağ Ümüddə, elə həkimlərdən söhbət açıldı. O, az sonra olacaq. Birazdan olacaq. Amma fikirlərinizi işləyək. Bu mahnıların ilk farsı kimi sizə bax bu qururu... Göstərilən etimad. Bəli. Duyğularınızı bizimlə də paylaşın. Mənim duyğularım, hisslərim bütün ifadadır. Yəni ki, sənətimlə ifa edirəm. Yəni ki... Nəsbə xanım, özün sırf yaradıcılığa verib, belə deyək. Musiqi vari sualımıza cavab verdi. Onun üçün də həm musiqi də var, həm belə bir çox gözəl bir taktika da var. Əslində, çox doğruları söylədi. O zaman, Rəşad, təklif edirəm ki... Buyur. Digər musiqili qonaqlarımızı studiyamıza dəvət edək. Təklifin qəbul olundu. Orxan Mövlan və Salih Nəzərovdur. Qeyd edim ki, Salih Nəzərov həm də bəstəkardır. Orxan Mövlanov isə Şuşa Mədəniyyət Evinin bədii rəhbəridir. Hazırda təqdim edəcəkləri mahnı. Sabahınız xeyr olsun, xoş gəlmişsiniz. Məhz Şahin Musaoğlu bəstəsidir. Sözləri və musiqisi Şahin müəllimə məxsusdur. Şahin müəllim, mahnımız Şuşa Marşı adlanır və bu bizim zəfərimizə həsr olunur. Həm də Şuşanın 270 illiyinə yayılır. Bəli, demək bu mahnı, mən bir balaca xırda bir ekskurs eləyim. Həmişə içimdə olub ki, mən Bakı Marşı yazım. Çünki bizdə olmayıb da, yəni bu ənənə mən görmədim. Yəni, deyək ki, şəhərimizlə bağlı olaraq bir marş olsun. Özü də bir halda ki, mən hərbi vətənpərvərlik mövzusunda işləyirəm və içimdə belə bir şey vardır ki, mən Bakı marşı yazmalıyam. Amma iş elə gəldi ki... O zaman sonra arzu yaranacaq gəncəmizdən də yazasınız. Sözsüz yazadır. Şəhərlərimizdən, Naxçıvanımızdan. O qədər ki, həqiqətən bu 44 günlük müharibədən sonra biz 30 il gələn bu erməni məmnunluğunu belə deyək ki, razı sala bilmədik. Biz 30 il ərzində bütün Qərb, Avropa, biz belə deyək ki, açıqdan, ya üstü örtülü, həmişə onları dəstəklənməklərinə baxmayaraq, biz 30 il biz bu yolu gəldik. Bu 30 il ərzində bizim həm insanlarımız, həm rayonlarımız, həm kəndlərimiz, hər biri qəhrəmanlıq görsətdilər. Ələl xüsus o sərhəd rayonlarından gedir söhbət. Onların hər birinə bir marş yazılmalıdır söz. Gəlin söhbətimizi davam etdirək bu ifadan sonra. İndi mən onu demək istəyirəm ki, eləyək, böyümə əməliyyətlə. İndi eşidəcəyiz bu Şuşa marşı. İlk dəfə səslənir, yəni premierasıdır. Bu mahnını mən xorla işləmişdim. Salih bizim gənc bəstəkarımız. Eşitdi bu mahnını və özü öz orkestrofkasından və özü öz ifasında Orxanla bir yerdə. Maraqlıdır bizim üçün də. Bizə təqdim eləyəcək. Bizim üçün də maraqlıdır, dostlar. Hazırsınız? Sizin də bayramınız mübarək olsun. Təbrik edirik sizi. Uğurlar arzuluyuruq. Uşağımızdan gəlmişsiniz. Xoş gəlib, səfalar gətirmişsiniz. Eşitirik sizi, dinləyirik sizi. Buyurun. Yaşa yaşa var ol, al güllere yar ol.
azad yaşa hür ol. Şuşam, Şuşam, yaşa yaşa var ol. Al günlere yar ol, azad yaşa hür ol. Şuşam, Şuşam. Şerefle şanla dolu, tuttuğumuz bu yol hakkın yolu. Kimseye vermedik, bu torpak bizimdir, bu bayrak bizimdir, bizim bizim. Kimseye vermedik, bu torpak bizimdir, bu bayrak bizimdir, bizim bizim. Yaşa, yeter ki sen yaşa, ebedi yaşa. Şuşam, yeter ki sen yaşa, ebedi yaşa. Yaşa yaşa var ol, al günlere yar ol, azad yaşa hür ol. Şuşam, Şuşam, yaşa yaşa var ol, al günlere yar ol, azad yaşa hür ol. Şuşam, Şuşam. Atayık kardeşik, er oğlu erik, biz vətən aşiqi, vətən severik. Bu istek öter mi, bu eşk yeter mi, bu sevda biter mi, bitmez bitmez. Bu istek öter mi, bu eşk yeter mi, bu sevda biter mi, bitmez bitmez. Yaşa, yeter ki sen yaşa, ebedi yaşa. Şuşam, yeter ki sen yaşa, ebedi yaşa. Yaşa yaşa var ol, al günlere yar ol, azad yaşa hür ol. Şuşam, Şuşam, yaşa yaşa var ol, al günlere yar ol, azad yaşa hür ol. Şuşam, yaşa yaşa aziz Şuşam. Ehsen dostlar, çok sağ olun dostlar, ehsen, çok teşekkür ederim. Bitmez. Sonda hele majorla denen bitirmeyiniz o neydi Söndeyer? Azerbaycanımızın, Qarabağımızın güzel geleceğinden sebebine haber verir. Musikçilerde böyle bir keçid var ve onu da çok güzel şekilde de istifade edilmişsiz. Təbrik edirəm bütün heyyeti. Həqiqətən də Şuşamıza layık bir əsərdir, şah əsəridir, Şuşa marşı. Qəlbimizdəki o bütün hisslere, duygulara sanki siz tək öz dilinizdən deyil, xalqın dilindən yazmışsınız. Burada büyük bir sevgi var, həsrət var. Bir qovuşan insanların öz tarixinə, keçmişinə qovuşmağın bir sevinci var. Bəli, əslində görürsünüz o, mən döyüşdən başlamışam səhər-səhər və o sonluqla da, o sevdanın sonluqla da bitirmişəm ki, o, bu sevdamız bizim heç vaxt bitməyəcək. Mən bir dəfə müsahibələrimin birində belə bir ifadə işlətmişdim, sonra o populyar oldu. Demişdim ki, məsələ ermənini Qarabağın içindən çıxartmaq deyil. Qarabağı erməninin içindən çıxartmalıdır. Yəni, bu bizim bak, bundan sonraki istər Ali Başkomandanın, istərsə dövlətimizin, ordumuzun və biz xalq olaraq bizim siyasətimiz məhz bunun üstündə qurulmalıdır ki, onlar bir dəfə anlamalıdırlar ki, Qarabağ onların deyil. Yəni, onların içindən çıxartmalıdır. Məhz belə əsərlərin söhbət tək mənim əsərimdən getmir. İstər deyək ki, nəsrdə olsun, poeziyada olsun, hı-hı, rəsimdə olsun, teatrımızda, kinomuzda bunların olması bir daha onlar, mən indi görürəm, onlar anlayırlar, başa düşürlər ki, artıq Qarabağ onların deyil. Yəni onların... Yəni, heç vaxt da olmayıb. Olmayıb və yəni, artıq onlar dərk edirlər bunu. Bəli, bu sənətin də böyük rolu var bu məsələdə. Mənə elə gəlir ki, elə Qarabağın keçmişinə, yəni onlarda olduğu müddətə, 30 illik müddətə və bugününə baxanda əsl sahiblərin kim olduğunu görmək mümkündür.
Amma yenə deyirəm də, onları onun içindən çıxartmaq lazım idi. Bəli. Onu və yəni bu proses artıq başlayıb. Necə ki, bizim Qarabağımızın, bizim döyüşçülərimizin, bizim igidlərimizin qəlbindən qopan hisslər idi, misralar idi, nəğmələr idi ki, siz bunu mahnıya çevirdiniz. Mən biraz əvvəl siz çox doğru bir məqamı vurğuladınız ki, mən döyüşlərdə iştirak etmişəm deyənə bu reallığı musiqiyə gətirə bildim. Bəlkə də budur sizin uğurunuz, mahnılarınızın uğuru. Ona görə sizə çox-çox təşəkkür edirik. Bu mahnılar çox sevildi. Nəsibə xanım bunu bir ayrı gözəl ifa edir, ilk ifası kimi. Bir neçə müddət bundan qabaq Şəmistan müəllim də bizim qonağımız olmuşdu. Təbii ki, onun da səsində, sədasında bu mahnıların başqa bir gözəlliyi var. Əsər elədir. Gözəldirsə, biraz da o ifa tərzini gözəlləşdirəndə, ifaçı gözəl olanda bu daha da fərqli olur, daha da yadda qalan olur. Bir sirdacım da, bax bu cənab leytenant getdi söhbət. İndi biz, Salih buradaydı, indi təsdiq eləyərdi. Demək, mən oturdum, fikirləşdim ki, bu mahnının, bax, bu versiyası var. Bu müəllif bir mahnısı. Bəli, bunu, bəli. Məsələn, musiqidə şanson deyirlər buna. Burada biraz lirizm də var, romantizm də var, yəni belə. Biz bu mahnının hərbiçilərimiz üçün olduğuna görə, biz mən bunu, demək, nəfəsli orkestr üçün belə orkestrləşdirdim. Salih onda mənə kömək elədi. Bəli. Və biz Müdafiə Nazirliyinin nümunəvi hərbi orkestrinə təqdim elədik. Artıq dövlət tədbirlərində də cənab leytenant çox gözəl səslənəcək. Bundan başqa mən məsələn Vətən Əmanəti mahnım var. Bilmirəm nəsibə bir onu ifa eləyəcək yoxsa yox. Onu da biz ballada şəklində saldıq. Yəni bir fərqli olaraq, çox yəni deyək ki, bu müəllif mahnılarından keçirdik. O daima müraciət olunacaq. Sözsüz, bəli. İndi tədrisdə var. Bu bizim... Yəni məsələn 4-cü sinifdə, 6-cı sinifdə, 7-ci sinifdə tədris olunur. Partiturası ilə, notu ilə bir yerdə. Bizi çox rəvandır, yadda qalan bir melodiya sözləri var. Minnətdarıq sizə bu mahnılara görə. Minnətdarıq sizə efirimizə gəldiniz, bizə ətraflı məlumat verdiniz. Siz sağ olun ki, dəvət eləmişsiniz. Təşəkkür edirik və qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Yazıçılar Birliyinin Hərbi Vətənpərvərlik Komissiyasının sədri, Hərbi Vətənpərvərlik mövzusunda əsərlərin bəstəkarı Şahin Musaoğlu idi. Musiqili qonağımız da Nəsibə xanım Bədirbəylidir. Hansı ki Şahin müəllimi mahnılarının ilk ifaçısıdır. Nəsibə xanım, sizə minnətdarıq gözəl müşahidə görə, ifanıza görə və bu bölümü Nəsibə xanım ifası ilə istəyirik, nöqtə eləyək. Olarmı Nəsibə xanım? Buyurun. Dostlar, minnətdarıq, çox sağ olun və dinləyirik sizi Nəsibə xanım. Cəbhədən cəbhəyə adlayan fədakar ey həkim qardaşım, sarı köksümdəki yaramı, yaramı sən gərdir, silahdı sirdaşım. Sarı köksümdəki yaramı, yaramı sən gərdir, silahdı sirdaşım. Şəfa ver əlinlə qəlbimə, gözlərin kədərlə dolmasın. Güllədən biçilmiş bir köynək ver mənə, analar saçını yolmasın. Ah xalat, ah ümid, ah işıq, qaranlıq bağrını yaranlar. Hələ ki nə qisas almışıq, almışıq, gözləri yollarda qalan var. Hələ ki nə qisas almışıq, almışıq, gözləri yollarda qalan var. Şəfa ver əlinlə qəlbimə, gözlərin kədərlə dolmasın. Güllədən biçilmiş bir köynək ver mənə, analar saçını yolmasın. Azalsın ruhumun ağrısı, sağalsın qəlbimin yarası.
alacam yağıdan qısası, qısası ağlama ey şəfqət bacısı alacam yağıdan qısası, qısası ağlama ey şəfqət bacısı şəfa ver əlinlə qəlbimə gözlərin kədərlə dolmasın güllədən biçilmiş bir köynək ver mənə analar saçını yolmasın güllədən biçilmiş bir köynək ver mənə analar saçını yolmasın